Son günlər koronavirus pandemiyası fonunda cəmiyyətdə Səhiyyə Nazirliyi və təbibin fəaliyyəti ilə bağlı narazılıqlar artmaqdadır. Tibb eksperti Rasif Bağırov mövzu ilə bağlı Yeni Çağaza açıqlamasında bildirib ki, pandemiya şəraitində Səhiyyə Nazirliyi ilə təbibin fəaliyyətində idarə etmənin düzgün qurulmaması koronavirusa yoluxma və müalicə ilə bağlı vəziyyəti daha da kəskinləşdirir. Stat. Səhiyyə Nazirliyi ilə təbib arasındakı münaqişə ümumi işə ziyan vurur. Yaranmış şəraitdə insanların təcili tibbi yardıma müraciəti ilə bunun qarşılığında onlara edilən yardım qətiyyən adekvat deyil. Mövcud vəziyyətdə təcili tibbi yardımda həkim çatışmazlığı kritik səviyyədədir. Eyni zamanda xəstəxanalarda təcrübəli həkimlərin bacarığından istifadə etməkdənsə, Tibb Universitetinin yuxarı kurs tələbələrinə yer verilməsi düzgün deyil. Bu tendensiyanı dayandırmaq və tibbi maskalardan düzgün istifadə etməklə koronavirusa yoluxmanın miqyasını kiçiltmək olar. Əks halda vəziyyət daha da pisləşəcək. Statın sonu.